İşgüzar danışıqların aparılması hüquqi məsələlərin həlli üçün əlverişli zamandır. İnformasiya, istehsal və emal sayəsində çalışanlar ciddi uğurlara nail olacaq. Axşam saatlarına yaxın dostlarla görüş sizi sevindirəcək. Buğa, olduğunuz vəziyyət sizi qane etmirsə dəyişdirməkdən çəkinməyin. Gəlir gətirməyən işlərdən imtina edin. Baş verənləri müşahidə edin. Nəticə çıxarmağa tələsməyin. Öz planlarınızı irəli sürmək səyləri digər maraqlı şəxslərin müqaviməti ilə qarşılaşa bilər. Sakit, zirək davranın və daha münasib vaxtı tapmağa çalışın. Əkizlər, uğurlu gündür. Sizə verilən tapşırıqları vaxtında bitirmək üçün diqqətinizi fəaliyyət sahəsinə yönəldin. Maraqlı işgüzar təkliflər ala bilərsiniz. Nüfuzlu müttəfiqlərlə əlaqələrin yaradılması da istisna deyil. Alış-veriş, sövdələşmə, danışıqlar üçün əlverişli zamandır. Heç gözləmədiyiniz halda gəlir əldə edə bilərsiniz. Xərçəng, günün hadisələri sizi təlaşa salmasın. Tələsik qərarlar verməyin. Günün ikinci yarısında işdə ciddi problem yarana bilər. Təmkinli davranın. Yaxınlarla ünsiyyət, istirahət üçün axşam saatlarını seçin. Şir, asan gün olmayacaq, lakin bütün sədləri dəf edərək məqsədə çata bilərsiniz. Nailiyyətlər əldə etmək üçün ciddi səy göstərmək tələb olunacaq. Kiçik qələbələrə asanlıqla nail olacaqsınız. Maliyyə məsələlərini həll etmək, alış-verişə çıxmaq məsləhət deyil. Qız, kifayət qədər maraqlı və rəngarəng gün olacaq. İş adamları üçün gün kommersiya uğurları ilə yadda qalacaq. İntuisiyanıza arxalansanız, çoxlu gəlir əldə edə biləcəyiniz uğurlu sövdələşmələr bağlayacaqsınız. Axşam fəal istirahət üçün münasib deyil. Ən yaxşısı axşamı evdə keçirin. Tərəzi, asan gün deyil. Qüvvələrinizi toplayın, fəal olun. Xoşa gəlməz vəziyyətlərin öhdəsindən gəlmək üçün diqqətli olmalısınız. Günün ikinci yarısında əldə olunan sövdələşmələr bir müddət sonra bəhrəsini verəcək. Köhnə dostlarla görüş, yaşlı qohumlarla ünsiyyət xoş təəssürat yaradacaq. Əqrəb, mürəkkəb problemin və ya çətin məsələnin həllinə başlamaq üçün əlverişli zamandır. Mühüm danışıqları günün birinci yarısına təyin edə bilərsiniz. İntuisiyanıza güvənin. Dostlarınızla ünsiyyətdə liderlik etməyə çalışmayın. Belə davranış xoşa gələn deyil. Oxatan, kommersiya fəaliyyətində uğur istisna deyil. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün səy göstərin. Sərfəli anlaşmalara nail olmaq yeni layihənin reallaşmasına başlamaq olar. Müstəqil çalışın. Yaşlı qohumlarla ünsiyyət, ailəvi tədbirlərin təşkilatı üçün yaxşı gündür. Qəfil romantik etiraf eşidə bilərsiniz. Şəxsi həyatınızda köklü dəyişiklik başlana bilər. Oğlaq, hadisələrin əvvəlcədən planlaşdırdığınız məcra ilə getməməsi sizi narahat etməsin. Situasiyanı dəyişmək üçün yetərincə enerjiniz var. İşgüzar həyatda, şəxsi münasibətlərdə təşəbbüskar olun. Qərar və addımlarınızın səbəblərini yaxın ətrafınızdakı insanlara izah etməyi unutmayın. Biznesi genişləndirmək və ya fərqli sahə seçmək üçün əlverişli zamandır. Dolça, qəbul etdiyiniz qərarlar və atdığınız addımları diqqətlə araşdırın. Sonradan peşmanlıq hissi yarada biləcək iş görməyin. Təcrübəli şəxslərin dediklərinə qulaq asın. Yeni iş təklifini qəbul etməyə tələsməyin. Yaxınlarınızla dialoq qurarkən sözlərinizə diqqət edin. Düşünülməmiş kəlmələr kiminsə qəlbinə dəyə bilər. Balıqlar, işgüzar və qeyri-kommersiya fəaliyyətində yeni əməkdaşlığa başlamaq üçün əlverişli zamandır. Yeni iş və ya layihədə birgə fəaliyyət üçün potensial şəxsləri seçin. Kiçik təmir işlərini də bugün həll edəcəksiniz. Şəxsi münasibətlərdə vəziyyət sabit olmayacaq. Qısqanclıq, qarşılıqlı iradlar istisna deyil.